Salam, hər vaxtınız xeyir olsun. Bu gün sizə söz yaracaqla bölməsindən eyni köklü sözlər haqqında danışacam. Eyni köklü sözlər nədir? Eyni bir kökdən yaranan quruluşca düzəltmə sözlərə deyirlər eyni köklü sözlər. Eyni köklü sözləri seçərkən kökün amonimliyi məsələsinə bir də quruluşca düzəltmə olmağına xüsusi ilə fikir vermək lazımdır. Məsələn, eyni köklü sözlərə misal göstərim. Məsəl üçün gülçü, güllük güldən güldəki sonra gülustan hər birinin kökünə diqqət elə. Sözün kökü gül, gülçü. Güldən güllük yaranıb, güldən güldan yaranıb, güldən güldəki yaranıb, güldən gülustan yaranıb. Görürsən ki, hər birinin kökü yerdə bitən güldür. Bir də məsələn yazıram ki gülüşmək feili. Sözün kökü gül, üç leksik şəkilçi, məktəb bilirik ki məsdər şəkilçisidir. Burda da sözün kökü güldür. Amma baxaq görək, axırıncı yazdığımız sözün kökü olan güllə digər güllər eynidirmi? Bu gül, axırıncı gül, gülmək feilidir. Digər gülçü, güllük, gülüstən, nə bilim güldəki, güldan və sair. Bu sözlərdəki kökdəki gül isə yerdən bitən bitki güldür. Görürük, tam fərqlidir. Yəni eyni köklü sözlərsə çəkirəm, bax bu homonimlik məsələsinə xüsusilə diqqət eləmək lazımdır. Məsəl üçün bir dənə nümunə yazıram. Yazıram ki, bağça bir də yazıram ki, məsələn bağlamaq. Bağlamaq Bağça sözün kökü bağ, bağdan bağça. Bağlamaq sözün köküdə bağ, bağdan bağla, maq qrammatik şəkilçəcə. Görürük ki, hər ikisinin kökü bağdır. Amma məsələn, birinci sözdə hansı bağdır? Bağça bağdır da, məsələn, həyət yanı sahə, ağaclar olan həyət yanı sahə bağdır. İkinci bağlamaqdakı bağ isə ayaqqabın ipi, ip bağdır. Görürük ki, tam fərqlidir. Ona görə biz bağça sözünə bağlamaq sözü ilə eyni köklü götürə bilmərik. Eyni köklü olması üçün köklər eyni mənanı ifadə etməlidir. Məsələn, bayaq yazdığımız güllü, gülçü, gülstan, güldəki bunlar eyni köklüdür. Çünki hər birinin kökü gül idi. Yerdən bitən güllü idi. İndi məsəl üçün bir dənə nümunə yazıram. Məsələn, əkin, əkinçi. Bunların kökü ək, əkdən əkin. Əkdən əkinçi. Bunun da kökü hərkisində əkmək felidir. Ona görə bu sözləri biz eyni köklü söz götürürük. Aydındır? Eyni köklü sözlərin, uşaqlar, hamısı eyni nitq səsinə aid olurmu? Yox. Eyni köklü sözdə eyni nitq səsinə aid olacaq deyə bir qayda yoxdur. Məsələn, əkin hansı nitq səsidir? Bu isimdir. Əkinçi də isimdir. Bu təsadüf olaraq hər ikisi isim oldu. Amma məsələn deyirəm ki, güldən bir də yazıram ki, güldəki Sözün kökü gül, güldən, güldən. Gül, güldən, güldəki yaranıb. Hər ikisinin kökü gül ismidir. Bağda, həyətdə bitən güldür. Bunlar eyni köklü sözlərdir, okey. Eyni köklü sözlər bunlar. Amma güldən hansı nitxəsidir? Güldən isimdir. Güldəki hansı sualın cavab verinə görə sifətdir. Gördüyümüz kimi bir məna tay bir deməli söz isimdir, bir isə O ikinci isə sifətdir. Yəni eyni köklü sözlər eyni nitqsinə aid olacaq bir qayda yoxdur. Testlərdə bəzən belə bir qaydanı variant təqdim eləyərək saldılar və həmin variant qeyd edeyim ki, səhv variant hesab olunar təbii ki, çünki biri isim olur, biri sifət ola bilər. Bu belə. Sonra, məsəl üçün eyni köklü sözə quruluş da sadə ola bilməz. Deyirəm ki, məsələn, əlcək bir də deyirəm ki, əlim. Sözün kökü əl, əldən əlcək yarandı. Əl im mənsubiyyət şəklcisi qrammatikdir. Əlçək sözü quruluşca düzəltmədir, əlim sözü isə sadədir. Bax maraq ki, hər ikisinin kökü əl ismidir. Amma birinci söz düzəltmə, ikinci söz sadə olduğuna görə bunları biz eyni köklü söz kimi götürə bilmərik. Çünki eyni köklü sözə quruluşca düzəltmə olmalıdır. Sadəni ora daxil eləmirik. Məsələn deyirəm ki, güldürmək sonra gülüşmək. Bir də deyirəm ki, məsələn gülmək. 1 2 3 nömrə eləyək. Güldən güldür. Məqramatik. Güldən gülüşmək qrammatik, gül məqramatik. Gördüyümüz kimi iki dənə söz, birinci və ikinci sözlər düzəltmədir. Vərkisin söz, hər iki sözün kökü gülmək felidir. Bunlar eyni köklüdür. Amma gülmək felinin kökü də güldür. Lakin quruluş da sadə olduğuna görə bunu biz eyni köklü götürmürük artıq. Aydındır? Sonra, məsəl üçün, e, bəzən e, ümumiyyətlə eyni köklü sözləri seçərkən sözü tərkibinə görə təhlil etmək ən e, doğru yol hesab olunur. E, ola bilər ki, məsələn, bə yazıram güləşmək. Bir də yazıram ki, məsələn, güldürmək. Uşaq əgər sözü təhlil eləmirsə, e, ilk baxışdan bu variant çaşdırıcı olaraq bunu ən kökü götürür. Amma gəlin sözü təhlil elək. Gürəşmək sözünün kökündə gülmək, ya gül ismi, yox. Gürəşmək idman növüdür. Elə deyilmi? Və idman növü olan gülləşən gülmək felinin ya da gül isminin məna əlaqəsi yoxdur. Ona görə sözün kökü elə güləşdir, məqramatik şəkəcədir. Burda sözün kökü amma gül, güldən güldürmək, məqram. Bu, bu artıq quruluşda düzəltmədir. Gördüyümüz kimi, bunların kökü fərqlidir. Birinin kökü güləşdir, birinin kökü isə güldür. Ona görə biz bu sözləri də eyni köklü götürə bilmərik. Ümumiləşdirərək deyə bilərəm ki, deyim ki Eyni köklü sözlərlə seçərkən tövsiyəmdir ki, sözü tərkibinə görə təhlil eləyin, sözün omonimliyinə fikir verin, bir də sözün quruluşca növünə fikir verin. Sözün kökü eyni olmalıdır. Yəni bağça, bağlan, bağ ismini fərqləndirməyi bacarın. Sözün kökü bağdsa, hə, o deməkdir ki, sözün kökü bağlan bütün sözləri biz eyni köklü götürməliyik, yox. Məna eyni başa düşülməlidir. Məna tayları eyni olmalıdır. Məsələn, birdəki söz quruluşda düzəltmə olmamalıdır. Sadə sözlər bircə eyni köklü götürə bilmərik. Aydındır? Video haqqında təkliflərinizi, iradlarınızı rəy bölməsində bildirin, zəhmət olmasa. İzahımı istədiyiniz mövzunu adında yaza bilərsiniz. Ümid edirəm ki, izahlarım sizə aydın olur. Növbəti videolarda görüşənədək, hələlik.